Murad müəllim. Yox, dedin. Dedin. Bir dəqiqə, Mənsur. Mənsur, hələ mən danışıram. Mən sənin danışanda sənin sözünü kəsmədim ki. Yox, mən şəxsiyyətə toxunmadım axı. Yox, bir dəqiqə. Sən artıq toxunursan. Çünki dünən mən demişəm və bu gün də deyirəm. Əcəb eləyib deyirəm. O Wi-Fi tapıb internet kafelərin qabağından keçib bizim ya mənim, ya sənin, ya burdakı olan insanların, ya Dilarənə mən şəkil qoymuşam onun altından, ya maşın şovun altından təhqir yazan insanlara səslənmişəm mən. Mən televiziya qarşısında otur, sən bunu əlinə bayraq götürüb özünə kozur qazanmaq istəyirsən, ayıb olsun sənə. Mən yaxşı eləm, çünki mən sosial şəbəkə olmasam... Yox, sosial şəbəkələr, sən elə sosial şəbəkələr də qoy sənə səs versin. Mən xalqın artistiyəm. İnternet üzərindən gəlməmişəm, sənin yaşın qədər mənim səhnə fəaliyyətim var. Allah ki, mən olsun. Bir kəlmə. Mənsur Şərifə səs verin, qoyun qalsın, sevincək olsun. Qalacaq qalsın da. Axşamınız xeyir olsun. Mən də hamını salamlayıram və... Sən niyə qatıldın ki ortaya? Dəstək oluram, dostumdur, dəstək oluram. Dəstək ol da o dostun qatıldın. Mən niyə qatılsan onda ortaya? Necə qatıldın? Dəstək oluram, istəyirəm qalsın oyunda. İnşallah ki, də qalacaq. Yaxşı. Yaxşı, bəs... Xose bildi, Mənsurun tərəfindədir. Bəs Sərxanın tərəfin? Heç kim olmasın, çox xahiş edirəm. Heç kim mənim tərəfimdə olmasın. Mənim tərəfimdə olan xalqdır. Mənim tərəfimdə olan tamaşaçılardır. Mənim tərəfimdə olan internetdə olan insanlar deyil. Televiziyanın qarşısında oturan insanlardır. İstəyəcəklər, Sərxan qalacaq. İstəməyəcəklər, Mənsur qalacaq. O da Azərbaycan oğludur məndə. Heç bir fərqimiz yoxdur. Bugün mən gedəcəm, sabah o gedəcək, bir gün o birisi gedəcək. Amma Mənsur, sən bilirsən ki, mən bir səni seçmişəm. Bir, bax, bu qara gedəni seçmişəm. Bir də Samiri seçmişəm ki, mən sizə arzu eləyirəm ki, sənə maşın lazımdır, sənə slava lazımdır, sənə brendləşmək lazımdır. Amma Samirə maşın lazımdır, Xoseyə maşın lazımdır. Mən demişəm ki, mən burdan özüm elə bir qurğu oyun oynayıb gedərəm ki, finala siz qalasınız. Çünki mən finala qalsam da, mən bunu əgər deməmişəmsə deyin ki, sən adam deyilsən, sən bunu deməyibsən. Mən demişəm ki, mən bu maşının ətrafında qalsam finala, 2 saatdan artıq mən əlimi saxlaya bilməyəcəm və kimisə haqqına girmək istəməyəcəm. Qoy finala layiq olan qalsın, gücü olan qalsın. Bunu demişəm, sən neynədin, sən neynəmək istədin? İnternetdə filan bunu deyən, onu kozur qazanmaq istəyirsən. Mən kozur yıxın, mən kütləmi. Çıx, efirə. Mən kütləmi təqiq edəm. Mikrofonu al əlinə denən ki, Sərxan, sən güclü oyuncusan. Mən səndən yarışmaq istəyirəm. Sən nə... Xeyr, sən birinci telefonla başladın. Demədim mi? Mən Azərbaycan xalqında əgər kimsə eşidirsə mən, əgər kimisə xətrinə dəymişəmsə də, bir daha deyirəm, tərbiyəsiz, təhqir yazanların yox. Onların belə böyüklərinə də öz sözümü deyə bilərəm. Amma sadə insanlar ki var ki, bilmirlər, anlamırlar. Ola bilsin, düşünsünlər ki, Sərxan Wi-Fi-dən istifadə edən internet istifadəçilərini təhqir edib. Mən onlardan üzr istəyirəm. Ola bilsin, istifadəmi düzgün mən çatdıra bilməmişəm. Burada Oqtay, hamınız qınadınız Oqtayı. Amma Oqtay burada saat yarım mənə aldatdı, sonra kişilikdən danışdı. Yarım saatdə mən onu aldatdım. Amma nə inədilər sənin o sosial şəbəkələrin? Nə inədilər? Yalandan yazdılar, insanları mənə qarşı çevirdilər. Mən vətən xainiyəm. Sənin yaşın qədər mən, ən azı mən 20 il cəbhə bölgələrində konsertlər vermişəm. Sənin kimi aktyorları, gənclər aparmışam ki, əskərlərimizə ruh versinlər. Mən Sərxan Kəramoğluyam. Mən sənəsə başqa sözləyim. Xeyr, sən mənə heç də deyə bilməzsən. Çünki sənin nə yaşın, nə profesiyan, nə sənin stajın ələ dəlalət eləmiş, sən mənə nəsə deyəsən. Sən artıq dedin sözünü. Mən Nadir Qafarzadənlə keçən 14-cü surətdə mənim ailə dostum, bircə kəlmə sözünü düzgün deyə bilmədi. Amma dedi ki, sənin adını çəkəcəm, Aqil Əmquliyevi çıxartacam. Mən dedim, kişilikdən deyil, Aqil mənim dostumdur. Sən də mənim dostumsan. Duxun çatır, özünə yarış. Dedi, Səidənin heyfini çıxmalıyam. Dedim, yaxşı, sustum. Çünki Nadir də mən ailəvi dostam. Çünki Nadir də mən qan qardaşıyam. Amma Nadir ağzını açanda digər müğayənin adını çəkdi. Səhv tələffüz elədi sözünü. Mən əlimi götürdüm, bu maşından çıxdım. Amma mən finala gedən bir oğul idim.